Bunu onu bundan evvel demişim. Mənim çıxışlarımızı mətbuatda var. Demişim ki, bizim dədə-baba torpağımızdır, biz ora qayıtmalıyıq. Və qayıdacağıq. Və qayıdırıq. Və heç kim bizi dayandıra bilməz. Mütləq qayıdacağıq, çünki bunun başqa yolu yoxdur. İndi bütün kommunikasiyalar açılandan sonra əlbəttə ki, biz qayıdacağıq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üç tərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə mahalıdır. İrəvandır. Biz qayıdacaq, əlbəttə.